Bərkə də gözlərim yolda qalıbdır. Axtarıb gəzirəm sən gedən izi. Ayrılıq fərmanı ölüm qol çəkib. Bilirəm yalanlar ayırıb bizi. Ölümümü gözümlə edirəm seyir. Yenə arzularım ürəkdə qalır. Onun arxasıca yazdığım şeir indi başqasının könlünü alır. Xəyallar qururam. Gedişinlə, sənsə yoldaşınla xəyal qurursan. Mən sənin ətrini şəkillərindən, sən mənim ətrimi nədən duyursan? Əlimdən alaraq qoparıb canı, məhv etdin ömrümü o illər kimi. Sən mənə verdiyin o vədlər hanı, dəyişkən birisən fəsillər kimi. Gözümdən yaşaran göz yaşı yerə, gözümdən yaşaran göz yaşı yerə, ruhumsa könlüvə qovuşacaqdır. Mən də öz eşqimi gətirdim dilə, bütün sevgililər barışacaqdır. Sonuncu şəklin hələ də durur, ürəklər sınmasın, ya qırılmasın. Mənim bircə arzum həyatda budur, Allah sevənləri heç ayırmasın. Mənim bircə arzum həyatda budur, Allah sevənləri heç ayırmasın.